Bugün 24 sentyabr, artıq gecə saatlardır Azad Söz kanalına göndərilən xəbərləri diqqətinizə çatdıracağım. Qusarda gərginlik davam eləyir. Qusarın bir neçə kəndinin sakinləri vahim içərisindədir. Xüsusilə Hil kəndinin sakinləri bildirirlər ki, evlərindən çölə çıxa bilmirlər. Hər yerdə Bakıdan gəlmiş daxili qoşunların əməkdaşları, polis dəstələri hər yerdə var. İndi mən sizə hətta orada olan polislərin özlərini də göstərəcəm. Bəli, Qusarda əməliyyat keçirənlər Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları deyil, daxili qoşunlardır, Daxili İşlər Nazirliyidir. İndi sizə videonu da göstərəcəm. Sübutu da budur. Bəziləri deyirlər ki, DTX orada əməliyyat keçirir. Bilmirəm, DTX-nı niyə işə qatmayıblar. Deməli, DTX-da çoxlu elə bu sahədə onlar özləri terrorçuları hazırlayılmışlar, sonra o terrorçular bunlara tabi olmayıbdırmı, nədimi, onları uzaqlaşdırıblar, DTX üzvlərini buradan uzaqlaşdırıblar və yaxud da deyiblər kənarda qalın, daxili işlər orqanları orada fəaliyyət göstərir və silah səslərini göndəriblər, bildirirlər ki, bir neçə dəfə güclü atışma olubdur və iki nəfərin qətlə yetirildiyi, polislər tərəfindən qətlə yetirildiyi artıq təsdiqlənibdir. Onların meydləri Bakıya gətirilibdir. Bəs öldürülənlər kimlərdir? İki nəfərin həm şəkillərini, Azad Söz onların şəkillərini və ad familiyalarını əldə eləyibdir. Və indi sizə onları mən deyəcəm kimlərdir. Dünənləri xəbəri yaydıq ki, bir polis əməkdaşı, daxili işlər orqanlarının əməkdaşı Orxan Ağayev 23 yaşında leytenant, o öldürülmüşdü, amma Azərbaycan hökuməti bildirdi ki, o özü özünə atəş açıbdı, silahdan ehtiyatsız davranıb, sonra xəstəxanaya gətirilərkən həyatını sağaltmaq, xilas etmək mümkün olmayıbdı. Dünənləri bu xəbəri yaydıq. Bu günləri isə iki nəfərin həmən o Qusar sakinlərinin meyitləri aşkarlanıbdı. Kimlərdir onlar? Əziz həmvətənlərim, ilk öncə mən sizə məsələ Qusarda olan atışma səslərini göndəriblər. İnsanlar çəkə biliblər. Evlərindən bu səslər eşidilir. Bir neçə dəfə atışma olubdu. Dəyərli dostlar, bu atışma səslərini göndəriblər, insanlar evlərindən, həyətlərindən bunları eşidirlər. Azərbaycan hakimiyyəti məlumat vermir. İlham Əliyevin özü dünən Milli Məclisdə bu məsələyə toxunmasına rəğmən, amma rəsmi qaydada konkret Qusarda, Hil kəndində aparılan bu əməliyyatların, daha doğrusu polislərin atışmasını xəbər kimi vermirlər. Saytlardan bir iki sayt da xəbər vermişdi, onu götürdülər. İndi mən sizə açıqlayacağım. Hadisə necə baş verib, iki nəfər necə öldürülübdür və onlar kimlərdir? Öldürülən şəxslər, bir, ekranda gördüyünüz bu şəxs, ikincisi isə hərbi formada. Hətta bildirilir ki, qazi olub, bilmirəm, qazi olub yoxsa yox, qazi olan bir də bu şəxs polislər tərəfindən güllabaran edilib öldürülübdür. Polislər bunları öldürərkən, hətta videoya çəkiblər, bunları sağ əldə etmək mümkün, ələ keçirmək mümkün olduğu halda öldürüblər. Bəs bunların şəxslərin adı, familiyası nədir? Birinin adı Rövşən, digərinin adı isə Kamrandır. Rövşən Laçınov, Kərimxanov, Kamran. Kamran Kərimxanov və Rövşən Laçınov adlı bu iki şəxs gənc polislər tərəfindən öldürülübdür. Polislər onları sağ ələ keçirə bilərdilər. Sadəcə sanki yuxarıdan tapşırıq verilmişdi ki, onları öldürün. Niyə? Səbəb nədir? Ələ keçirib məlumatları öyrənmək olardı. Necə ki, 2018-ci ildə Yunus Səfərov Gəncə hadisələri olanda bir neçə nəfər var idi ki, onları ələ keçirmək mümkün olduğu halda öldürmüşlər. İndi mənim adları onların adları mənim yadımdan çıxıbdır. Bu iki şəxs qətlə yetirilibdir.
öldürülübdür. Bildirilir ki, onlar məhz Qusar rayonunun Hilkənd sakinləridir və meşədə gizlənənlər və o silah sursat yerini bunlar bilirmişlər və bu şəxslər öldürülübdür. Azərbaycan hökuməti heç bir məlumat vermir və bir daha sual edirəm ki, nəyə görə bunlar sağ ələ keçirilməyibdir? Güya daxili işlər orqanlarında belə xəbər var ki, güya onlar müqavimət göstəriblər və öldürülüblər. Və orada dediyim kimi DTX-nın əməkdaşları deyil, daxili işlər Nazirliyinin əməkdaşlarıdır. Baxın, bax bu şəxslər. Saxlayıram, bax, din. Gördüyünüz kimi, bunlar insanların həyatlarına, bir-bir həyatlarına girirlər, evlərinə girirlər, bilmirəm, axtarırlar nədir. Terrorçu varsa terrorçunu zərərsizləşdirmək lazımdır. Amma qaydalara görə birinci sağ ələ keçirirsən. Həm öldürmək nəyə lazım? İki, ondan məlumatları almaq. Görsənir ki, istəmirdilər ki, hansısa məlumatlar onlardan alınsın. Mən bilmirəm. Əgər başqa məlumatlar varsa, doğrular, düzgünlər varsa, hökumət gizlətməsin, İlham Əliyev deməsin ki, həssas məsələdir bu, bunu biz gizlədirik, yaxşı eləyirik, cəmaat da bunu başa düşməlidir. Niyə başa düşməliyik ki biz? Nədirsə, terrorçu var ki ölkəmizdə, polis də düzgün işini yerinə yetirirsə, xalq da deyər ki, lap yaxşı, alqışlayar. Bəs siz niyə gizlədirsiniz? Mən onu başa düşə bilmirəm. Başa düşənlər varsa, şərhlərdə yazsın.